xalq artisti Bilal Əliyev TikTok sosial şəbəkəsində inqilab etdi. Pul verməsəm uşaq gedmir məktəbə. Onun hər çıxışı söz söhbətsiz, müzakirəsiz ötüşmədi. Hamınızı ürəkdən salamlayıram, təşəkkür edirik. Gah pullarını göstərdi. Mənim pulum həmişə olub. Həmişə cibimdə pul olub. Money, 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 money. Pul, pul, pul. Money, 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 money. Pul, pul, pul. Gah da izləyicilərin oyununa tuş gəldi. May bacı, təşəkkür edirik. May bacı, çox sağ olun, Elsevərə təşəkkür edirik. Bilal Əliyev bir gecədə əməlli başlı TikTok fenomeninə çevrildi. Sən əlin burada məni izləyən insanlar oradan təhqir edib qovacaqlar. Bəs görəsən şəhər sakinləri 62 yaşlı sənətkarın bu addımını necə qiymətləndirir? Şəhər sakinləri ilə 62 yaşlı xalq artistimiz Bilal Əliyevin TikTok sərgüzəşlərini müzakirə edəcəyik. O deyib ki, mən TikToka mədəniyyət gətirəcəm. Görəsən, həqiqətən bunu bacara bilərmi? Çox maraqlı cavablar olacaq. Getdik. Find a love. Ano işe no foil of maze country of maze country Azərbaycan. Bugün neyinir orada TikTokda? Nə iş görür? Bək onun oradan bir məqsədi var, mən bilmirəm. Bəyənən də tapıldı ağız büzəndə. Məncə, yəni, TikTok yaşla asılı deyil də. Yəni, hamı işlədə bilər. Bilsən, TikTok yaxşıdır, əyləncə üçün, zan üçün, cavanlar üçün, şəxvar üçün. Də indi bu, sən mahnılar oxumusan nə qədər, məyən qədər yaxşı səsin var. Də indi sən bu, TikTokla niyə, bu da oldu mənim üçün el arıcı. Yedi qızdan biri Fatma. Kəsin özünə qədər şəxsi fikir var, yəni elə adam var 70 yaşında TikTok açıb işlədir. Tez-tez canlı açsın, bizə hədiyyat azıq olur. Yəni TikTokda yaş hərdi yoxdur ki. Mənə elə gəlir ki, TikTok hamı üçündür da. Yəni siz də işlədə bilərsiniz, bu da işlədə bilər, mən də işlədə bilərəm. Elə nənələr var ki, Twitterdə canlı açır, pul yığır. Pul qazanır o, mən bilmirəm. Qazanırsa, niyə də yox. Rimay bazı, təşəkkür edirik. Onlar xalq artistinin TikToka mədəniyyət gətirmək arzusunu da cavabsız qoymadı. Sizə gətirə bilər? Yox, xeyr. Əlbəttə ki. İnanırsınız TikToka mədəniyyət gətirə bilər? Yox. Bir proqramdan mədəniyyət gətirmək mümkün deyil. Çox sağ olun, Elsevərə təşəkkür edirik. Mədəniyyət gətirəcəm. Ha, elə deyil. Yox, gətirə bilməz. Gətirə bilməz. Niyə? Gətirə bilməz deyilə. Deyir ki, TikToka mədəniyyət gətirəcəm. Bilər, hə. Gətirə bilər? Gətirə bilərəm. Xeyr, gətirə bilməz. Turana qılınstan da iti bir ölü qüvvət, yalnız mədəniyyət, mədəniyyət, mədəniyyət. Görsən, Üstün Cavid mədəniyyəti qüvvət hesab eləyib. Mövzu ilə əlaqədar gəlin indi də xalq artistimiz Bilal Əliyevlə əlaqə saxlayaq. Görək, o necə düşünür, nələr deyir? Gördüyünüz kimi xalq artistini dəfələrlə yığmağımıza baxmayaraq o bizim zənglərimizə cavab vermədi. Deyəsən, TikTokda canlı yayımdadır. Antarktidadan salamlar var. Bu da sosial şəbəkənin əsrinə çevrilib. Rəqəmlərdən cuşa gələn xalq artisti Bilal Əliyev haqqında apardığımız araşdırma. Magazin Plus heyəti olaraq hər şeyi sizə olduğu kimi göstərdik. Mikrofonumuz qarşı tərəfi dinləməyə də daim hazırdır. Yetər ki, telefona cavab versin. Gördüyünüz kimi xalq artistini dəfələrlə yığmağımıza baxmayaraq o bizim zənglərimizə cavab vermədi. Deyəsən, TikTokda canlı yayımdadır.